Erman. Ey Rəhman, ağlımda yaşayırdım. Ağlımda yaşayırdım, rahat yaşayırdım. Şəraitimiz, keyfimiz kök yaşayırdım. Gəldi bu müharibəni saldılar, şükürlərə, evimizi yaşaya bilmirdik, qaçdıq şükür, Bakıda rahat yaşaya bilmirdik. Allaha yalvarırız ki, inşallah tezliklə vətənimizi, qüvvələnək cəmatımız köməklə yenə öz gücümüzlə, öz qüvvəmizlə torpaqlarımızı, ağdamımızı, Allah qaçarım, yerim öz vətənimdə yaşayayım. 30 yaşına qədər o ağdamda yaşamışam mən. Oralarda çox gözəl yaşamışam. İndi arzum olur ki, bir də oralara qayıdam, öz vətənimdə rahat yaşayam. Kevköz yaşayırdım, rahatçılıq, sakitçilik. Gəldilər bu ermənilər müharibəni saldı. Ümidim var, bəli, inşallah Allah olan köməkliklə torpaqlarımızı öz gücümüzə qüvvələnəcək, Allah qanad və qüvvət verəcək. Gelib torpaqlarımızı alıb, həmən yerlərimizi aldığımda rahat yaşayacaq. Gözəl yeri, demətlər yeri. Ən gözəl yerlərimiz. Ürəyim bu da qoran istəyir ki, valla bu da piyada gedirmişəm oralara. Heylə ürəyim istəyir. Mən orada yaşayayım. Oranın ümidi ilə yaşayıram yenə də. Evi yaşamda da yukarıda görürəm oraları. Nətər görürsən sen? Gördüm, öz qapımız diyəm, öz yemimiz diyəm. Neçə dəfələrlə yukarıda görmüşəm öz yemimizi. O rahatçılıq mənim üçün heç yerdə görə bilmirəm, oradakı olan rahatçılıq. Şimdi burada heç yataqanada yaşayıram. Allah'a da yalvarım ki, yataqanadan çıxan gedim, ağlamda öz vətənimdə, öz yuvamda yaşayam. Ağlamlar da can sağlar, uzun ömür can sağlar. İstəyərim ki, ağlamlar hamısı mənlə bir yerdə qaydaq ağlama. Onlar da bir yerdə gedir, rahat yaşayan ağlamlar bilir. Onlar bizim ürəyimiz, canımız, ciyarımızdır, gözümüz gələr. Onlarla biz yaşamışıq. Biz yenə həmən adamları yenə ürəyimizdir ki, həmən adamlarla bir yaşayaq. Ağdamdan Bakı arasında nə fərq görürsən? Ağdamdan Bakı arasında fərq nədədir? Orada mən oradan doğulmuşam, oranın mənim ürəyimdə orada. Mən oralarda göz açıb Ağdamı görürüm. Sağ ol, inşallah qayıdarsan. İnşallah, inşallah. Bakı arasında.